Ermənistan 2-ci Qarabağ müharibəsi zamanı Azərbaycana qarşı İskəndər raketlərindən istifadə edib. Bu barədə açıqlama ilə ərazilərin minalardan təmizlənməsi üzrə Milli Agentliyin təmsilçisi çıxış edib. ANAMA rəsmisi bildirib ki, onlar bu raketlərin qalıqlarına Şuşada ərazinin minalardan təmizlənməsi zamanı rast gəliblər. Bəzi iddialara görə İskəndər M Ermənistan silahlı qüvvələrinə verilib. Lakin İskəndər E isə gömrükdəki hərbi bazada olub. Belə olan halda isə vacib sual ortaya çıxır. Bir halda ki, bu silah Ermənistanın hərbi arsenalında mövcud deyil və Rusiyanın gümrüdəki bazasında yerləşib, o zaman İskəndər E raketini Şuşaya kim atıb? Ermənistan yoxsa Rusiya? Hərbi ekspert Emin Həsənli müsahibəsində bildirib ki, bununla bağlı mütləq açıqlama olmalıdır. Əgər ANAMA sözü gedən silahların qalıqlarını Şuşada aşkar edibsə, demək ki, bu vətən müharibəsi zamanı atılıb. Bu raketi isə ya Ermənistan, ya da Rusiya istifadə edib. Başqa variant təbii ki, mümkün deyil. Ya Kreml ixrac üçün nəzərdə tutulmayan bu silahları Ermənistana verib, ya da məhz Rusiyanın hərbi bazasından atılıb. Ona görə də bununla bağlı Ermənistan konkret açıqlama verməlidir. Emin Həsənlinin sözlərinə görə, böyük dağıntı törədən silahların istifadəsi, xüsusən də əhaliyə qarşı yönəlməsi yol verilməzdir. Şuşaya da bu raketin atılmasında məqsəd əskər və hərbçilərin kütləvi şəkildə qətl edilməsi, yaxud da tarixi abidələrin dağıdılması olub. Ermənistan iqtisadiyyatının bu qədər silahı almağa gücü çatmaz. Odur ki, bu silahlar Ermənistana Rusiya tərəfindən hədiyyə edilib. Əgər sübut olunsa ki, İskəndər E tipli raketi Şuşaya məhz Rusiya atıb, o zaman Kreml bununla bağlı mütləq açıqlama verməlidir. Amma hesab etmirəm ki, Rusiya bu məsələni boynuna alacaq. Ən yaxşı halda Ermənistan bu silahları Rusiyadan alaraq öz arsenalına daxil etdiyini deyəcək. Hər bir halda Ermənistan rəsmiləri də etiraf edirlər ki, müharibənin gedişində İskəndər silahından istifadə olunub. Ancaq raket açılmayıb.